Müğənni Türkan Vəlizadə verilişlərin birində etdiyi açıqlama ilə hər kəsi şoka salıb. Big Az xəbər verir ki, o uzun illər sən demə müğənni Ayaz Qasımovu sevirmiş. Bunu onun rəfiqəsi də etiraf edib. Bildirib ki, Türkan Ayazı görmək üçün onun qatıldığı yarışmaya gəlməyə hazırlaşanda valideynləri buna icazə verməyiblər. O da rəfiqəsindən Ayazın şəkil və videosunu çəkib ona göndərməsini xahiş edib. Müğənni ona olan sevgisini efirdə etiraf edib.